Kafedramızın bitki xəstəlikləri diaqnostikası laboratoriyasında bitki mühafizəsi ixtisasının tələbələri ilə birlikdə ölkəmizin qərb bölgəsində yayılmış bakterial mənşəli xəstəliklərin diaqnostikası və həmin o diaqnostika zamanı bəzi tədqiqatlar həyata keçirmişik. Bu zaman tələbələrlə birlikdə ölkənin qərb rayonlarında, bəzi şəhərlərdə marşrut müayinələr həyata keçirmişik və bu zamanda bəzi bakterial mənşəli simptomları olan bitki nümunələri toplamışıq. Bitki mühafizəsi ixtisasının tələbələri də öz ixtisasları ilə bağlı həm praktiki, həm nəzəri biliklərə yiyələmək məqsədi ilə bu tədqiqatlarda könüllü şəkildə iştirak edirlər. Topladığımız nümunələr Bitki Mühafizəsi Kafedrasının bitki xəstəlikləri diaqnostika laboratoriyasına gətirilmiş və orada izolyasiya prosesləri həyata keçirilmişdir. İzolyasiya proseslərini həyata keçirmək üçün isə əsasən biz bitkilərdən istifadə etmişik və bu bitkilərdə əmələ gələn xüsusi yanıqlıqlar və sağlam toxumalardan kəsiklər aparmışıq. Sual oluna bilər ki, niyə orada biz sağlam toxumalardan istifadə etmişik? Çünki bakteriyalar canlı orqanizmalardır və onlar daim qidaya doğru hərəkət edirlər. Və ola bilər ki, bizim bitkimizin bu qaralmış hissələrində bakteriyalar olub, amma məhv olmuş ola bilər. Onun üçün də biz burada xüsusi kəsiklər əldə etdikdən sonra artıq biz onları xüsusi süni qida mühitlərində yetişdiririk. Qida mühitlərimiz isə fərqli ola bilər ki, məsəl üçün bunlardan biri də enaer qida mühitidir ki, yəni bu nutrien agar qida mühiti adlandırılır. Bakteriyalardan süni qida mühiti düzəldərkən ilk öncə onların pH mühitinə diqqət etmək lazımdır. Çünki bakteriyalar üçün optimal pH 6,5-7 olduqda daha effektiv nəticə verir. Biz izolyasiya nəticəsində əldə etdiyimiz izolatların diaqnozunu dəqiqləşdirmək üçün həmin izolatlara fluoresans pigmentasiya, kalium hidroksid, tütünə həssaslıq, nişastanın hidrolizi, qram boyama və xam armud kimi biokimyəvi testlər tətbiq etdik. Ümumiyyətlə bizim bildiyimiz kimi fitopatogen bakteriyaların əksəriyyəti qram-mənfi bakteriyalardır və biz bunu öz təcrübəmizdə də müəyyən etmək üçün ilkin olaraq qram boyama və kalium hidroksid kimi biokimyəvi testlərdən istifadə etdik. İlk öncə 3% kalium hidroksid məhlulundan bir damcı götürüb əşya şüşəsinin üzərinə əlavə edirik. Daha sonra süni qida mühitində saflaşdırılmış bakteriyalardan inokul çubuğu vasitəsilə götürülərək həmin məhlulu əlavə edirik. Və bu zaman dalğavari hərəkətlərlə qarışdırırıq. Qarışdırdıqdan sonra inokul çubuğunu yuxarı qaldırıb alınan nəticəni müşahidə etmək lazımdır. İnokul çubuğunu yuxarı qaldırdıqdan sonra bu şəkildə selik şəkilli uzantı əmələ gəlirsə, deməli bakteriya qram-mənfi. Əgər selik şəkilli uzantı əmələ gəlmirsə, bakteriya qram-müsbət bakteriyadır. Və əgər bakteriya qram-müsbət olarsa, bu zaman kalium hidroksid testinin nəticəsi neqativ olmuş olur. Biz ölkənin qərb regionlarına marşrut müayinələr zamanı tumlu meyvə bitkilərində bir çox bakterial xəstəliklər müşahidə etdik. Bu xəstəliklərdən Erwinia armillavora'nın törətdiyi bakterial yanıqlıq, Pseudomonas fringaya, Photophore fringaya'nın törətdiyi bakterial xərətən müşahidə etdik. Pozitiv nəticə əldə etdiyimiz 11 izolatla %100 diaqnoz qoymaq üçün izolatlarımız molekulyar analiz olunmuşdur. İzolatlarımızda molekulyar analizlər olunmuşdu. Molekulyar analizlər Türkiyənin Ege Universitetində bitki bakteriologiyası laboratoriyasına aparılmışdı. Analizdə spesifik primerlərdən istifadə etmişdik. Bakterial yanıq xəstəliyin spesifik primerlərindən istifadə etmişdik və 11 izolatdan 3-ündə 98% Erwinia armillavora'nın diaqnozu qoyulmuşdu. Əldə etdiyimiz izolatlar genomik ardıcıllıq müəyyən olunduqdan sonra məqalələrlə birlikdə NCBI saytına yüklənmişdir.